Şühdətli Nəfət Mirzəoğlu 1947-ci il iyun ayının 14-də Gəncə şəhərində anadan olmuşdur. O ilk təhsilini Əsəd Zinnalı adına Musiqi Texnikumunun portafon şöbəsində almış, daha sonra təhsilini Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasında davam etdirmiş və 1981-ci ildə professor Xəyyam Mirzazadənin bəstəkarlığx sinfini bitirmişdir. Faik Shujetdinov fortepiano və simfonik orkestr üçün konsertin, simli kvartetin, fortepiano ilə kamera orkestri üçün konsertin, xor və simfonik orkestr üçün romansların, bir sıra kino filmlərə yazılmış musiqi ilə müxtəlif caz kompozisiyalarının müəllifidir. Bəstəkarı yaradıcılığında mahnı janrı da xüsusi yer tutur. Faik Shujetdinov 1985-ci ildən Azərbaycan bəstəkarlar ittifaqının üzvüdür. O, 1989-1992-ci illərdə Azərbaycan Dövlət Mahnı Teatrının bədii rəhbəri və direktoru, 1992-1997-ci illərdə Azərbaycan Dövlət Estrada Simfonik Orkestrinin bədii rəhbəri kimi çalışaraq milli musiqi mədəniyyətimizin tərəqqisinə xidmət etmişdir. Gözəl pianoçi olan bəstəkar xabelə uzun illər həmin orkestrin solisti kimi fəaliyyət göstərmişdir. 1985-1999-cu illərdə Fayq Şicədinov Şimali Kipir Türk Respublikasından Doğu Akdeniz Universitetinin müəllifi kaltdına törbə vəzifəsində çalışmışdır. Bu dövrdə o Çipi Şarlənin sözlərinə Sana Qaprasın adlı 30 mahnıdan ibarət mahnı məcmusunu yazmışdır. Fayq Şicədinov hazırda Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin müəllifi sənəti kafedrasında pedaqoji fəaliyyətlə məşğuldur əsərləri arasında piano və simfonik orkestr üçün konsert, simli kvartet, piano və kamera orkestri üçün konsert, kamera orkestri üçün üç qırsoq, xor və simfonik orkestr üçün ataturk odası, müxtəlif tərkibli ansambllar üçün caz kompozisiyaları vardır. 2006-cı ildən Azərbaycan Respublikasının xalq artistidir. Azərbaycan Şəhrlət Ordeni ilə təltif edilib. 14 sentyabr 2015-ci ildə Azərbaycan Respublikası Prezidentinin fərdi təqdirinə layiq görülür.